Bir aya yaxındır uşaqlar arasında kütləvi virusa yoluxma halları müşahidə edilir. Bu müddətdə həkimlər azyaşlıların əsasən rotavirus infeksiyasından əziyyət çəkdiyini deyir. Mövsümü xarakter daşıyan infeksiyanın 5 yaşlı uşaqlar arasında rast gəlinmə tezliyi yüksəkdir. Eyni zamanda 70-80% hallarda erkən yaşlı uşaqlar da bu virusa yoluxa bilir. Rotavirus zamanı uşaqların əsas şikayətləri qızdırma və qızdırmadan sonra başlayan ishal halları, diareya, yəni uşağın qarnı gedir, qusma, öymə olur, iştahsızlıq olur. Bütün bu hallar valideynlər bəzən zəhərlənmə ilə əlaqələndirirlər, narahat olurlar. Lakin əgər uşaqda bu əlamətlərlə yanaşı, qızdırmanın qalxması, bəzən yanaşı olaraq rinit, burun axıntısının olması, boğazda ağrı da varsa, bu rotavirus infeksiyasının əlamətidir. Xəstəlik qəflətən başladığından təhlükəli hesab edilir. Amma vaxtında həkimə müraciət etməklə bunun qarşısını almaq mümkündür. Həkimlər rotavirus infeksiyasının müalicəsində antibiotiklərin istifadəsinin zərərli olduğunu qeyd edir. Burada əsas müalicə itirilən suyun bərpasıdır ki, bu da əsas burada su-duz mübadiləsini bərpa etməkdə ötürü su-duz məhlulları verilməlidir. İstifadə edilən probiotiklər mütləq şəkildə istifadə olmalıdır və bütün istifadə olunan suya tökülən dərmanlar və həmin bu dediyimiz kimi sistemi əvəz edən su-duz məhlulu az-az və tez-tez verilməlidir. Hətta yeməklər belə, uşağa veriləcək yeməklər belə az-az və tez-tez verilməlidir. 5 dəqiqədən bir qaşıq metodikası, yəni işə yarayır burada. Həkimlər qeyd edir ki, bu zaman qidalanma rejiminə də diqqət göstərmək əsas şərtlərdəndir. Ağır yeməkləri qida rasionundan çıxarmaq və əsasən düyü şorbaları yemək tövsiyə olunur. Ülviyə Kamran, Akif Şıxkərimli, Elçin Əsəd, Yenilik Gündəlik bilgi paylaşımı üçün.